Selamünaleyküm tüm izleyicilere. Deməli sizə bu günləri smartfon bazarında olan öz qiymət keyfiyyətinə görə seçilib alınan model olaraq Poco X4 GT modelini sizə təqdim edirəm. Deməli Xiaomi Azərbaycan şirkətinə çox sağ olsun. Çox münasib qiymətləri var. Bazarda, Azərbaycan bazarında ən ideal qiymətlər bir telekom mağazasında mövcuddur. Deməli, ünvanları Nizami Mall və 20 Yanvar metro stansiyasının çıxışı. Bir telekom mağazası. Keçirik smartfona. Smartfonu açdıqda isə bizi belə bir bağlama qarşılayır. Və bu bağlamanın içində biz iynə görürük. El arasında iynə deyilir buna. Deməli, bu iynə ilə biz smartfonun SIM kart yuvasını açmaq üçün bizə lazım olan bir alətdir. Deməli, bunu da açdıqda burada kitabçalar da. Amma bunu mən sizə deyim, heç kim oxumur. Onsuz da smartfonu yandıra-yandıra, işlədi-işlədi, artıq hər şey başa düşülür. Və belə bir şəffaf, geçişən dizaynlı kabura çıxır. Və buyurun, həmin o mağazadan bir illik zəmanət talonu. Buyurun, zəmanət talonunun qaydalarıdır, hansı və halda telefonunu təmir edirlər ya xidmət göstərirlər. Buyurun. Bu da smartfonun özü. Smartfon görürsünüz 67 watt turbo charge zarifkası, yəni şarjı, 144 Hz ekran yeniləməsi, flagman modeli olan MediaTek Dimensity 8100 prosesoru və 64 megapikselli yüksək keyfiyyətli əsas kamera. Buyurun. Buyurun. Bu da interfeys. Görürsünüz ki, stereo səs var. Bu yuxarıdakı dinamik. Bu aşağıda SIM kart yuvası. Görürsünüz, blue rəngdir. Amma belə baxanda narıncıya da çalır. Yəni, xamilyon effekti var bu telefonun rəngində. Versiyası telefonun 8256. Bu da qulaqcıq yuvası. Burada da infraqırmızı şüa, yəni evdə ya ofisdə televizorları, kondisionerləri, proyektorları idarə eləmək üçün. Telefonu alanda sizə iki dəfə yeniləmə gələcək. Mən indi hal-hazırda axırıncı yeniləmədəyəm. Görürsünüz. 14-cü MIUI, 13-cü Android və gördüyünüz kimi 256 GB. Amma bu telefonda siz yaddaş kartı yerləşdirə bilməyəcəksiniz. Çünki bu flagman segmentinə demək olar ki, yaxın olduğuna görə Xiaomi şirkəti yaddaş kartını imtina eləyib və ona paralel olaraq daha sürətli yaddaş sizə təqdim edir. UFS 3.1 və görürsünüz ki, telefonu biz qutudan çıxardan kimi öz zavoddan çıxma belə şəffaf plyonkası var. Bu da bir üstünlüyüdür. Keçirik. Davam edirik. Və gördüyümüz kimi 67 watt adaptor və USB Type-C kabeli. Buyurun. Orxan Əliyevə sifariş olaraq Məhəmməd Əliyevdən ona video icmal təqdimi olundu.
Orxan Əliyev kanalına abunə olun və like atın. Orxan Əliyevin izləyicilərinə mənim adımdan salamlar.